İstifadə etdiyimiz mobil telefondan tutmuş ağıllı məişət cihazlarına qədər. Hətta ölümündən sonra bu il Marsda oksigen istehsal edən süni intellektin belə nəzər olaraq əsasını qoyan alim, Azərbaycanlı dahi Lütfizadədir. Bəli, bəli, 1921-ci ildə Bakıda dünyaya göz açan Lütfəli Rəhimoğlu Əskərzadə. Bu iddiamın səbəbi dünya şöhrətli Azərbaycanlı alimin əsasını qoyduğu qeyri-səlis məntiq nəzəriyyəsidir. Bu nəzəriyyə riyaziyyatın əsası olan ikili çoxluq anlayışına yeni ifadə gətirib. Qeyri-səlis çoxluq. Bu nəzəriyyə 1965-ci ildə hazırlanıb. 80-ci illərdə Yapon alimləri tərəfindən istifadə olunmağa başlanılıb. Uzun illər Amerikanın Berkeley Universitetində çalışan dahi alimimiz işi bununla da bitirməyib. Bir çox məşhur elmi mükafatları qazanan Lütfizadə dünya elminə 6 mühüm nəzəriyyə gətirib. Onun məşhur vəziyyətlər fəzası, dinamik sistemlərin idarə olunma və müşahidə olunma nəzəriyyələri müasir idarə etmə elminin əsasını təşkil edir. NASA bu nəzəriyyələr əsasında idarə etmə sistemlərini layihələndirir və tədbiq edir. 2017-ci ildə vəfat edən alimin elmə verdiyi töhfələr hazırda geniş şəkildə tədbiq olunur. Kəşfləri ilə daim xatırlanan Lütfizadə texnologiya yaşadığı müddət ərzində yaşamağa davam edəcək.